İsmaili rayon sakini bədbəxt hadisə nəticəsində dünyasını dəyişib. Qoşa kənd sakini 32 yaşlı Nurməmmədov Elnur Səmədoğlu Ziyalılar evi adlanan köhnə binanın söküntüsü zamanı divarın uçması nəticəsində beton plitənin altında qalıb. Söküntü yerində fəhlə işləyən Elnur Nurməmmədov aldığı ağır xəsarətlər səbəbindən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı İsmaili rayon prokurorluğu araşdırma aparır.